necə belə həngami olacaq? Bizim haqqımızda çox şey deyiblər. İnsanın yanında birinci baş kəsərlər. Həyat yoldaşım Rusdur əvvəl deyirdilər belə bir şey. Belə baxsan, insanın həyatı ilə oynayırlar. O sözləri deyən insanlar ki, var. Cavanşir Məmmədov. Boşatdırıb evləndirirlər səni kimlə. Vurub, yəni anar ikinci mənim həyat yoldaşım. Dostum, bizim xoşumuza gəlmir. Mən belə bacarım, belə yaşayıram. Oktyabrın 20-si, saat 20-də Hüseynova bacıları öz məharətini göstərəcək.